Günə Horal TV vətəndaşı polis necə çörpək apardı adlı bir informasiya yayınlıb. Əli Səmədovlar informasianın biz alandan sonra həmin Namik e, İsmayilovun özümlə də danışmışıq, Süleymanov Namik Zahid oğlu ilə danışmışıq və təbii ki, Bəhruz e, İsmaylova da telefon açdıq. Təbii ki, telefonunu götürmədi Bəhruz İsmayilov. Biz informasiyanı yaydıq və hər tərəfində fikirlərini öyrənməyə çalışdıq. Bu gün səhər, bax elə bu, bu saatlarda Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bizim redaksiyamıza məsələ ilə bağlı araş göndərilib və biz Daxili İşlər Nazirliyinin cavab hağından da istifadə edərək Daxili İşlər Nazirliyinin mövqeyini də çatdırırıq, əziz tamaşaçılar. Deməli, Daxili İşlər Nazirliyi yazır <coughs> mətbuat xidmətindən. Ə, e, Xural TB-yə göndərilən informasiyanı diqqətinizə çatdırıram. Nəzərinizə çatdıraq ki, vətəndaş Süleymanov Namiq Zahid oğlu barəsində Abşeron rayon icra probasiya şöbəsində 27.04.2022-ci ildə borçlu şəxs kimi axtarışa verildiyi barədə qərar qəbul olunub. Həmin şəxs Binəqədi rayonunda qeydiyyatda olduğu üçün axtarış işi Binəqədi rayon polis idarəsinə göndərildi. Definitelə həmin şəxslə proformal deyil söhbət aparılıb və ona təklif edilib ki, barəsində qanuni tədbir görülməsi üçün müvafiq dövlət orqanına, yəni Absheron rayonu icra probasiya şöbəsinə yaxınlaşsın. Amma Süleymanov Namik Zahidov oğlu bundan imtina edib. Bu səbəbdən həmin şəxs 29.06.2022-ci il tarixində saat 10:50-də binəqədər rayon polis idarəsinin 4-cü polis şöbəsinə gətirildi. Saat 11:09-da həmin şəxs şöbədən çıxarılaraq Abşeron rayonu icra probasiya şöbəsinə aparılıb. Qeyd edirik ki, qanunvericiliyə əsasən mülki ixtarış şəxsin qeydiyyatda olduğu ərazi üzrə polis orqanı tərəfindən aparılır. Vətəndaş Süleymanov Namik Zahidov oğlu Binəqədi rayonu ərazisində qeydiyyatdadır və faktiki olaraq Abşeron rayonu Mehtəbər kəsəbəsində yaşayır. Bu səbəbdən o Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinin əməkdaşları tərəfindən saxlanılaraq Abşeron rayon icra probasiya şöbəsinə təhvil verilib. <coughs> Xural TV-nin efirində guya polis əməkdaşlarının Süleymanov Namik Zahir oğlu nu çırpaq vəziyyətdə arı çəkən zərər çəkən şəxsin avtomobilində polis şöbəsinə gətirdiyi barədə səsləndirilən fikirlər tamamilə əsaslısızdır və həqiqəti əks etdirmir. Axtarışda olan şəxs Polis əməkdaşlarının xidmət avtomobili ilə 4-cü polis şöbəsində yetirildi. Zərər çəkən şəxs isə polis əməkdaşlarına yalnız Süleyman Əmin Zahidovun faktiki yaşayış yerinin müəyyən edilməsində köməklik göstərib <coughs> və mülki iqtisadiyyatda olan şəxsin saxlanılmasında iştirak etmiş. Bu da Daxili İşlər Nazirliyinin açıqlaması. Bizə məlumat gəldi, biz ə e, Namik e, Süleymanovun özü ilə danışdıq, onun səsi var, əziz tamaşaçılar, dünən biz Bəhruz İsmailovla danışmaq istədik, onun da telefonunda cavab vermədi. Daxili İstihbarat Nazirliyi də belə açıqlama verdi. Adamın özü danışır. İnformasiya heç Bəhruz İsmailovun ardına çəkilməyib. Bütün hallarda biz Daxili İstihbarat Nazirliyinin cavab haqqını olduğu kimi yayınladıq bu bizim əsas vəzifəmizdir peşəmizin gərəktdiyi vəzifə